Cərrahiyyənin ən ağır sahələri qaraciyər, öd yolları və pankreas üzərində aparılan əməliyyatlardır. Pankreas üzərində aparılan əməliyyatlardan daha çox populyar yayılan əməliyyat Whipple əməliyyatıdır, yəni pankreatodinal reziksiya əməliyyatıdır. Whipple əməliyyatı aparılır əsasən perampulyar bölgə şişlərində, yəni öd yolunun distal hissəsinin, pankreas başının 12 barmaq varsa və fatet məməciyinin şişlərində, bədxasiyyəli şişlərində aparılan bir əməliyyatdır. Təbii ki, əməliyyat çox ağır və riskli əməliyyatlar qrupundan sayılır. Ancaq bu mərkəzimizdə artıq 6 il ərzində 50-dən artıq xəstə təcrübəmiz var. Nəticələrimiz də dünya standartlarına uyğundur və komandamız tərəfindən bu əməliyyatlar professional şəkildə icra edilməkdədir. Yeni videoları ilk izləmək üçün MedPlus TV kanalına abunə olmağı unutmayın.